Şuşada Türk Dövlətləri Təşkilatının dövlət başçılarının qeyri-rəsmi zirvə görüşü keçirilib. Prezident İlham Əliyev, Özbəkistan Prezidenti Şavkat Mirziyoyev, Qırğız Respublikasının Prezidenti Sadır Caparov, Qazaxıstan Prezidenti Qasım Cömart Tokayev, Macaristanın Başnaziri Viktor Orban, Türkiyənin Vitse Prezidenti Cevdet Yılmaz, Şimali Kipr Türk Cumhuriyyətinin Prezidenti Ersin Tatar, Türk Dövlətləri Təşkilatının Baş Katibi Kubaniçbek Ömüraliyev zirvə görüşündə iştirak edib. Türk Dövlətləri Təşkilatı bizim üçün əsas beynəlxalq təşkilatdır. Çünki bu bizim ailəmizdir. Bu sözləri Prezident İlham Əliyev bu ilin fevralında növbəti dəfə Prezident seçildikdən sonra keçirilən andiçmə mərasimində qeyd etmişdi. Azərbaycanın xarici siyasət prioritetlərindən danışarkən dövlət başçısı Türk dövlətləri ilə əməkdaşlığa xüsusi diqqət yetirmişdi və bugün həmin ailənin liderləri Şuşada bir araya gəliblər. Azərbaycanın mədəniyyət beşiyi ilk dəfə bu qədər geniş miqyaslı sammitə ev sahibliyi edir. Türk dövlətləri təşkilatı liderlərinin qeyri-rəsmi zirvə toplantısında 5 prezident, 1 hökumət başçısı, 1 vitse prezident və onlarla nazir olmaqla yüksək səviyyəli rəsmilər iştirak edir. Prezident İlham Əliyev Şuşada Türk Dövlətləri Təşkilatının dövlət başçılarının qeyri-rəsmi zirvə görüşündə iştirak edən dövlət və hökumət başçılarını qarşıladı. Bugünkü Şuşa zirvəsində Türkiyə prezidenti Rəcəb Tayyip Ərdoğan da iştirak etməli idi. Amma məlum olduğu kimi Avropa çempionatında Türkiyə yığmasına qarşı olan qərəzli münasibətdən sonra Rəcəb Tayyip Ərdoğanın Almaniyaya səfər etməsi və futbolçuları elə orada canlı dəstəkləməsi məsələsi gündəmə gəldi. Maraqlı məqam budur ki, məhz bunda israr edənlərdən biri də Azərbaycan prezidenti İlham Əliyev olub. Prezident İlham Əliyev bugün özü də paylaşım edərək sosial şəbəkə hesablarında Türkiyə millisini, eləcə də şəxsən Merih Dəmirala dəstəyini ifadə edib. Əslində isə Avropanın qorxduğu və narahat olduğu Merih Dəmiralın göstərdiyi bu bozqurt işarəsi deyil. Gündən günə bu ideologiya ətrafında birləşən və güclənən Türk dünyasıdır. Halbuki bu narahatlığa heç də əsas yoxdur. Çünki bu birliyin əsas məqsədi yalnız inkişaf və əməkdaşlıqdır. Elə Avropanın özünün də maraqlarına xidmət edən layihələrin həyata keçirilməsidir. Tədbirdə çıxış eləyən Prezident İlham Əliyev bildirdi ki, Türk ölkələri ilə əlaqələrin genişləndirilməsi, Türk dünyasının və Türk dövlətləri təşkilatının gücləndirilməsi Azərbaycanın xarici siyasətinin prioritet istiqamətidir. Azərbaycan həmişə Türk dünyasının sıx birləşməsi, onun siyasi, iqtisadi və hərbi qüdrətinin artması, qlobal arenada güc mərkəzinə çevrilməsi naminə səylər göstərib. Türk dövlətləri təşkilatı dünya miqyasında güc mərkəzlərinin birinə çevrilməlidir. Biz böyük coğrafi məkanı əhatə edirik. Üz ölkələrdə müsbət demografik dinamika müşahidə olunur. Hərbi potensialımız döyüş meydanlarında özünü dəfələrlə göstərmişdir. Zəngin təbii resurslarımız, onların nəqli üçün müasir infrastruktur, Mərkəzi Asiyanı, Qafqazı, Aralıq və Qara Dəniz limanları ilə birləşdirən nəqliyyat dəhlizləri, zəngin və qədim tariximiz, mədəniyyətimiz bizim böyük sərvətimizdir. Xalqlarımızın ənənəvi dəyərlərə sadiqliyi və bir etnik köklərə malik olmaları ölkələrimizi sıx birləşdirir. 21-ci əsr Türk dünyasının inkişafı əsri olmalıdır. Keçən il sentyabrın 20-sində Azərbaycan öz ərazi bütövlüyünü və suverenliyini tam bərpa edəndən sonra Şuşada keçirilən bu zirvə görüşünün rəmzi məna daşıdığını deyən dövlət başçısı, Qarabağın tacı Şuşa şəhərinin həmişə Azərbaycanın və regionun mədəni, ictimai-siyasi həyatının mühüm mərkəzlərindən biri olduğunu diqqətə çatdırdı. Prezident İlham Əliyev həmkarlarına böyük qayıdış proqramı haqqında da məlumat verərək bildirdi ki, bu ilin sonuna qədər 20 min vətəndaş azad edilmiş torpaqlara qayıdacaq.
Türk Dövlətləri Təşkilatının cari büdcəsi və strukturu birlikdə nəzərdə tutulan hədəflərin reallaşdırılması üçün yetərli olmadığını bildirən Prezident İlham Əliyev, ölkəmizin bu günlərdə katibliyin hesabına 2 milyon ABŞ dolları məbləğində vəsait köçürdüyünü qeyd etdi. Azərbaycan lideri vurğuladı ki, Şərq-Qərb nəqliyyat dəhlizinin genişləndirilməsi qarşımızda duran prioritet məsələlərdən biridir. Orta dəhlizin ayrılmaz bir hissəsi olan Bakı-Tbilisi-Qars dəmir yolunun illik yük aşırma qabiliyyəti Azərbaycanın əlavə sərmayəsi nəticəsində 1 milyondan 5 milyon tona çatdırılıb. Xəzər dənizində 50-dən çox ticarət gəmisi olan Azərbaycan, Türk dövlətləri üçün önəmli tranzit xidmətləri göstərir. Gələn il ölkəmizin 9-cu beynəlxalq hava limanı Laçında istismara veriləcək. Ələt beynəlxalq ticarət limanının yük ötürmə qabiliyyəti 15 milyondan 25 milyon tona qədər genişləndiriləcək. Enerji sahəsində strateji tərəfdaşlığımız, o cümlədən bərpa olunan enerji və enerji səmərəliyi sahəsində əməkdaşlığımız çox əhəmiyyətlidir. Xəzər dənizi vasitəsilə Azərbaycan üzərindən Avropa və Asiya arasında fiberoptik telekommunikasiya marşrutu yaratmaq məqsədi daşıyan rəqəmsal İpək yolu layihəsi də mühüm təşəbbüslərdən biridir. Dövlət başçısı COP29-a sədirliyimizin və bu tədbirə ev sahibliyi etməyimizin beynəlxalq ictimaiyyət tərəfindən ölkəmizə olan böyük etimadın bariz nümunəsi olduğunu vurğuladı. 200-ə yaxın ölkə bizim namizədliyimizi yekdilliklə dəstəkləyib. Azərbaycan qoşulmama hərəkatında 4 il sədrliyi dövründə əldə etdiyi təcrübədən istifadə edərək inkişaf etmiş və inkişaf etməkdə olan ölkələr arasında həmrəyliyin gücləndirilməsi, konsensusa nail olunması üçün səylərini əsirgəməyəcək. Əminəm ki, bugün imzalayacağımız Qarabağ bəyannaməsi, qəbul etdiyimiz qərarlar Türk dünyasının həmrəyliyini və eyni zamanda Türk Dövlətləri Təşkilatının beynəlxalq nüfuzunu daha da gücləndirəcək. Şuşada Türk Dövlətləri Təşkilatının qeyri-rəsmi zirvə görüşünün Qarabağ bəyannaməsinin imzalanması mərasimi oldu. 3 il əvvəl bu məkanda, Şuşanın mərkəzində, Xurşidbanı Natəvanın ermənilər tərəfindən viran edilmiş malikanəsinin qarşısında Azərbaycan və Türkiyə strateji tərəfdaşlıqlarını daha da möhkəmləndirən Şuşa bəyannaməsinə imza atmışdılar. Bugün isə Türk Dövlətləri Təşkilatının liderləri iştirakı ilə keçirilən zirvə görüşünün yekununa dair Qarabağ bəyannaməsi imzalanır. Yəqin ki, məkanın seçilməsi təsadüfi deyil və buradan verilən mesajlar öz ünvanına çatacaq.